Xalq artisti Rasim Balayev, əməkdar incəsənət xadimi Ayaz Salayev və xalq artisti Şeyx Əbdülmahmudovun onun haqda səsləndirdiyi tənqidi fikirlərinə münasibət bildirib. Azərbaycan Kinematografçılar İttifaqının sədri olaya açıqlaması zamanı ona irad bildirən rejissorlara cavab verib. Onları nə cavab verim, axmaq səviyyəsiz adamlardır. Məni cəmaat seçib, özü də bizdə legitimdir. O birisi təyinatlıdır. Onlara cavab vermək istəmirəm, əhəmiyyətsiz insanlardır. Hər dəqiqə bir dondan o birinə girən adamlardır. Bu haqda heç nə deyə bilmərəm. Rasim Balayev həmçinin kino aləminin iki hissəyə bölünməsi ilə bağlı səsləndirilən fikirlərdən danışıb. Kino aləmi var, yoxdur. Kinoda sadəcə çəkilişdir. O da yoxdur. Kino çəkilişi olmasa bu ittifaq nəyə lazımdır? Çəkiliş olmalıdır. O da hələlik yoxdur. Görək agentliyi yaradıblar, onlar nə edəcək? Amma çəkiliş olmasa ittifaqda heç nəyə lazım deyil. Qeyd edək ki, Ayaz Salayev mətbuata açıqlamasında Rasim Balayevin Azərbaycan Kinematografçılar İttifaqına sədr seçilməsinin heç nəyi dəyişməyəcəyini deyib. Şeyx Əbdülmahmudov isə Lentaza Rasim Balayevin kinoya xəyanət etdiyini, kinonun sahibinin rejissorlar olduğunu söyləyib. Onun fikrincə, Balayev bu işlə razılaşmamalı idi.